Salam dəyərli tamaşaçılarımız, nahardan əvvəl sizləri salamlamaq o qədər xoşdur ki, inanıram ki, bizim də pozitiv əhval-ruhiyyəmizdən sizlərə də pay düşür. Çox gözəl və tez-tez işlənən bir fikir var. Günü necə başlayırsansa, eləcə də başa vurursan, ümid edirəm ki, səhər çağının o gözəl əhval-ruhiyyəsində təbii ki, hələ də o köklənmədə dayanmışsınız və mən ümid edirəm ki, elə bu abuhavanı da biz bugünkü verilişimizdə davam etdirə biləcəyik. Beləliklə, bugün nahardan əvvəl verilişində nələri görəcəksiniz? Mən bayaq da bağlantı olanda söylədim sizin üçün ki, musiqili qonağımız olacaq, çox gözəl, işgüzar bir xanım qonağımız var və eləcə də bizi heç vaxt tək qoymayan və onlarsız təbii ki bizim mətbəxi təsəvvür eləmək çətindir. Çox, belə deyək də, yaraşıqlı bir aşbazımız da var studiyada da artıq. Mən səni salamlayıram ilk olaraq. Ülvi, xoş gəlmişsən. Sabahın xeyir olsun. Hər vaxtınız xeyir, çox sağ olun. Mən də bütün tamaşaçıları salamlayıram. Əhval ruhiyyən necədir səhsə? Yaxşıdır, çox şükür, hər şey qaydasında. Laf yaxşı və dediyim kimi işgüzar xanımımız, mən Sevda xanım Səmədovanı, həkim, kosmetologu təqdim eləmək istəyirəm. Sevda xanım, siz necəsiniz? Sağ olun, çox sağ olun. Mən də hər kəsi buradan salamlayıram. Sabahınız xeyir, xoş gün arzulayıram. Səhər yeni açılmağına baxmayaraq, işgüzar qadın olmaq hissi olunur da. Bax, nə yuxuludur, nə formasızdır, hər şey öz qaydasındadır və biz xanımla fədakarıq da, hə Sevda xanım? Əlbəttə ki, bunsuz mümkün deyil. Qadınlar həm fədakar, həm yüksək işgüzarlıq göstərdikdə mütləq müəyyən stimul, həyat stimulu əmələ gəlir və onların yəqin ki, əhval-ruhiyyəsi də təsir göstərir öz ətrafındakı insanlara, işlədikləri yerdə, işlədikləri kollektivdə insanlara. Deməli, hörmətli tamaşaçılar, biz bugün dünən xatırlayırsınız, biz çözdük ki, ümumiyyətlə, qadın və mətbəx. Bu barədə bir çox fikirlər söyləndi təbii ki, amma bugün istəyirik konkret hədəfimizi işgüzar qadınlara çevirək və onları təbii ki, hədəf olaraq seçək. Bəs işgüzar qadın və mətbəx, işgüzar qadın yəni söyləndiyi kimi artıq bilinir ki, iş qadınıdır və onun evdə çox zamanı olmur. Amma bütün bunlara baxmayaraq, fədakar xanım ailəsinə də, işinə də və özünə də, belə deyək də, hər tərəfə, bütün sahələrə vaxt ayırmağı bacarır. Gəlin, görək ki, bu suala bizim tamaşaçılarımız necə cavab verəcək və hörmətli tamaşaçılar, siz bizimlə əlaqə saxlaya bilərsiniz. 510-38-06 sayılı telefonumuz canlı efirdə sizin ixtiyarınızdadır. Zəng vurun və siz fikirlərinizi bizimlə bölüşün, görək, işgüzar qadın və mətbəx deyəndə siz nəyə başa düşürsünüz? Doğrudan da mı işgüzar qadın mətbəxə daha çox vaxt ayırır, yoxsa sizin fikrinizcə işgüzar xanım ancaq öz kariyerasını fikirləşir? Bunun üçün bir daha xatırladıram ki, 510-38-06 sayılı telefonumuz sizin ixtiyarınızdadır. Və istəyirəm ki, Ülvi, sənə keçid alım. Qısaca bir tamaşaçılarımıza deyək görək, birinci bizim salatımız nə olacaq, məlumat versək. Bizim birinci salatımız tərxun salatı olacaq. Çox gözəl salatdır, həm də diyetsiz ki salatdır bir. Tərxundur tərkibi, toyğun döş ətidir, sinətidir, filesidir bildiyimiz kimi. Bir dənə qırmızı soğan, qırmızı soğan alacaq, bir zeytun yağı. Az miqdardan. Bəli, elə olur ki, diyetsiz sağlayan insanlar duzsuz yiyir. Bəli. Amma ona duz da qatacağım. Yəni, istəyən duz da qata bilər, yəni istəməyən duz da qatmaya bilməz. Zeytun yağı duz. Amma yəni, diyetik salatdırsa, bu artıq adından da məlumdur ki, bu duzsuz olmalıdır əslində. Yəni, istəyənlər zövqə görə, yəni təbii ki, o duz yeməkləri mədədə dalıqama gətirilər. Adamlar yaxsız olsun, hər şey diyetik olsun, prosta duz vur bura, əz qədər duz vur cinam. Yəni, belə, indi... Sən onda başda, işini gör, biz də təbii ki, sonda dadına baxacaq və deyəcəyik, görək bizim diyetik salatımız necədir. Sevda xanım, formada qalmaq üçün ümumiyyətlə diyetik salatlara biz çox üstünlük verməlidir, ümumiyyətlə diyetik yeməklərə. Və indi bizim xanımlar, sizcə mətbəxdə daha çox bu diyetik salatlara, yeməklərə üstünlük verirlər, yoxsa belə yağlı, duzlu, tamlı bir ərzaqlar hazırlayırlar, yemək hazırlayırlar ki, axşam yoldaşları gələndə təbii ki, onu təqdim edə bilsinlər. Ümumiyyətlə, bu barədə işgüzar xanımlar bəzi problemləri meydana çıxa bilər. Çünki əlbəttə, hər işləyən xanım formada olmağa çalışır, daimə yəqin ki, çəkisində nəzarət eləməyə çalışır. Bu halda biraz diyetik
ərzaqlara üstünlük vermək vacibdir. Lakin əgər ailə üzvləri dietik yeməklər sevmirsə, daha çox yağlı, ətli yeməklərə üstünlük verirsə, bu halda biraz qadın üçün çətinlik meydana çıxır. Yəni o artıq bir neçə cür yemək hazırlamaq məcburiyyətində qalır. Həm özü üçün dietik olaraq daha az kalorili və ailə üzvləri isə onların zövqünə uyğun yemək hazırlamalıdır. Təbii ki. Mövzumuzu davam etdirərik və mən hörmətli tamaşaçılarımız üçün anons etdim ki, bugün çox maraqlı bir qonağımız olacaq, müğənni qonağımız və mən böyük məmnuniyyətlə təbii ki, canlı efirimizə Rəşad İlyasovu dəvət eləmək istəyirəm. Rəşad, sabahın xeyir olsun, xoş gəlmisən. Sabahın xeyir olsun. Yuxudan durmaq çətin olmadı sənə. Kimler sürünür Cesaretliyem güç mende Metamorfozlar beynimde Yere kara geceler istir olacak Arzu dileğim beni yandıracak Teşekkür ederim. Çok sağ ol. Çok sağ ol. Sabahın bir daha hayırlı olsun. Her vaktiniz hayırlı olsun. Tamaşaçımız var telefon xəttində. Qəbul eləyək, sonra buyursun, sualı. Buyursun, buyursun. Sual ateşinə tutacağam səni təbii ki. Alo, sabahınız hayırlı olsun. Alo. Hörmətli tamaşaçımız bizi eşidirmi? Alo. Biz tamaşaçımızı eşitmirik. Bir qədər sonra təbii ki, yəqin ki, təkrar əlaqə saxlayır. Rəşad, səhər yuxudan ayılmaq çətin olmadı ki? Yox, yox. Nəzərə alsaq ki, yəni o qədər çətin səhər də deyil. Yenə istəsən. Yox, yox. Mən artıq
2007'lerden bu yana ki Hı-hı. dövlət televiziyasında başladım səhər proqramını aparmağa, ondan elə bir düşdüm rejime. Hətta evdə xanımım da deyirdi ki, axşam gəl, yenə bilirsiniz də bizim tədbirlər, axşam müəyyən toylar, məclislər, ondan sonra biraz yatmaq da olmur, biraz dincəlirsən, biraz sakitdir, ondan sonra yatırsan, yəni mən tez dururam, öyrəşmişəm. Uşaqları da apardım, qoydum dərsə, biraz hazırlaşmağım uzun sürdü. Deyirəm, yaxşı ki o kişi müğənnilər qadın olmayıb, ay Sevda xanım. Yoxsa bilirsiniz bunlar özlərinə necə baxardılar? Yox, bilirsiniz şərait elədi də. İstərsəməz, məsələn, basitli mövzusu elədi ki... Yəni tamaşaçı qabağına çıxırsanız da təyin edilir. Bəli. Efirdə olan insanlar özlərinə mütləq fikir verməlidir. Və mən istəyirəm ki, burada bir qədər aşbazımızla söhbət edeyim. Ülvi vəziyyət necədir? Yaxşı. Ülvi maşallah o qədər tez-tez hazırladı ki, Rəşad birinci mahnısını oxuyana qədər artıq bəli. Birinci salatı hazır elədi Ülvi. Soğan deyib bası bayılır. Əlimiz pişirdi yəni salat bizim xörəklərimizə salatlarımızda. Ülvi nə hazırlayır? Salat? Ülvi iki cür salat hazırlayacaq, ondan sonra da bir diyetik yemeği hazırlayacaq. Bəli, şu an hazırladım, üstü tayışımını da deyə bilərim. Gəl bəlkə belə eləyə biz operatorumuz bunun içərisini görək, göstərmək yəqin ki mümkün olacaq. Bilirsiniz necə, yəni o qədər rənglidir ki, bu tərxunun iyi, ətri, dadı xüsusidir də. Tərxun, tərxundur, deməli... Tərxundur, toyğun döşətidir. Hı-hı. Bir dənə qırmızı soğandır. Hı-hı. Bir dənə xahiş eləmə, cəzvəlmək istəyir. Bunu düzəlsə də tərxunun burada kötüyü var, qalan kötüyü. Onu qırsınlar, yarpaqlar. Bura üstü yedir, bunu açsınlar. Yəni yarpaqları dənə-dənə eləməyə ehtiyac yoxdur. Elə belə bəli, başa gəlsə, bəli. İndi bunun üzərinə nə əlavə eləyəcəksiniz? Bunun üstünə biz zeytun yağı əlavə eləyəcəyik biraz. Biraz zeytun yağı. Biz buna xiyar da əlavə edə bilərik. Aha. Yəni bugün amma eləyəcəksən sən. Bəli, bəli, eləyəcəm. Yəni bu birdən sənin fikrinə gəldi belə başlaşdım. Çünki bayaqlarım xiyar söyləməmişdi Ülvi. Deyəsən birdən qərar verdi. Birdən qərar verdim. Vura da bilərlər, vurmaya da bilərlər yəni. Belə vuranda daha da gözəl olur. Aha. Yəni. Lap yaxşı. Onda biz elə eləyək ki, gözəl olsun da tamaşaçılarımız evdə hazırlayanda deməsin ki, bu nə salat idi, dadsız, duzsuz hazırladıq, heç bir şey də yoxdur. Rəşad, bugünkü mövzumuz işgüzar xanımlar və mətbəxdir. Xanımın işləyir yoxsa yox? Hə, bəli. İndi söylə görək, səhər axşam evə gələndə, təbii ki, indi çox vaxt siz toyda bir də gözbəzin yeyib gəlsin, elə gün olur ki, toy olmur da təbii ki. Evə gələndə yeməyini hazır tapırsan, yoxsa əlini sola vurursan ki, daha işləməyəcəksən, yeməyim mən, hazır deyil. Yox, mən istəyirəm işgüzar xanımlar deyəndə biraz əvvəllərə qayıdım. Buyur. Məsələn, anamı deyim. Allah bütün dünyası dəyişənlərə rəhmət eləsin. Rəhmət. Mənim anam ömrünün 40-ini işləmişdi. Yəni, belə deyək də, institutdan ta ki pensiya vaxtına qədər. Hətta pensiyadan sonra da deyirdi, mən işləmək istəyirəm, evdə oturmaq biraz informasiyalıqsız olur, xəbərim olmur dünyadan, gedirəm işdəkilər, rəfiqələrim, dostlarım nəsə deyir, eşitirəm, eləyirəm. Dedim, yox, da pensiya vaxtı çatdı, sən deyən günə indi bizim vaxtımız. Amma mən yadıma gəlmir ki, bizim evimizdə nəsə bir dağınıqlıq olsun, nəsə bir yemək hazır olmasın. Çünki iki qardaş, atam da belə, yəni bacı yox evdə, tək ananın üzərinə düşürdü bu ev işlərinin məsuliyyətləri. Ona görə, yəni iş qadınları, məsələn, mətbəxtə, mənə hərdən deyirlər, mən işdəyəm, çatdırmıram, yox. İşdə bir mütəxəssis kimi, yəni mənim anam bir jurnalist idi, bir jurnalist kimi, amma evdə də evinin xanımı kimi. İndi deyə bilmərəm o sovet vaxtı olan müəyyən həyat tərzləri, rahatçılıq, indi biraz tamam fərqlidir, həyat çox hərəkətlidir, bir neçə işdən üzərindədir, məsuliyyət üzərindədir, amma yenə də xanım evində xanımdır. O təbii, sadəcə həyat tempi bir qədər daha sürətlidir. Sevda xanım, siz elə gəlmir ki, o xanımlar bir balaca bəhanə edirlər haradasa ki, işləyirəm, işdən gəlmişəm, yorğunam, filan. Biraz məhəli gəlir. Yəni, düz deyəndə yorulmağa təbii hər biz yoruluruq. Amma ki, yəni, lazım olanda gecə saat 2-yə qədər də yeməyimizi hazır edirik ki, səhər, məsəl üçün, biz işdə olanda, evdə olanda övladlarımız var, tutaq ki, kimisə yoldaşı, məsələn, növbəli iş rejimindədirsə, səhər evdə olur. Yəni, bütün bunları nəzərə almaq lazımdır. Təbii ki, bütün bunları lazımdır nəzərə almaq, lakin elə bəzən vəziyyət olur ki, iş xanımın əgər iş rejimi çox gərgindirsə, yəni onun iş saatı həddin artıq çoxdursa və onun hansı işdə işləməsindən də bu çox asılıdır. Bəzən, məsələn, mən özüm haqqında deyə bilərəm, öz işimlə deyə bilərəm, mənim işim insanlarlandır. Yəni gün ərzində 30-40 nəfər bəzən insanların ünsiyyətdə olursan, bunların bir hissəsi, deyək ki, bir 10-15% ciddi problemi olan pasientlər olursa, onların həm də artıq psixikasında
insanda bir qədər dəyişiklik, xasiyyətlərində sərtlik. O insanları biz həkim kimi qarşılamalıyıq, yumşaq yola salmalıyıq, onları başa düşməliyik. Yəni bütün gün ərzində bu stresləri həkim də qəbul eləyir. Yəni onlara uyğun, hər kəsi öz dilində danışdırmaq bir qədər asan deyil. Yəni nə qədər əsəbi olsan belə, nə qədər yorğun olsan, başqa öz şəxsi problemin olsa belə, heç zaman onu göstərməməlisən. Pasiyentlə çox yumşaq, çox mülayim davranmalısan. Bu da həkimdən deyək ki, böyük güc, qüvvət tələb eləyir. Artıq insan evə qayıdanda o qədər psixi olaraq yorğun olur ki, o münasibətdən belə. Ona görə artıq evdə sakitlik istəyirsən, dincəlmək istəyirsən. Evə çatan kimi deyək ki, sən yalnız bir yemək hazırlaya bilərsən, artıq başqa işlərə çatdıra bilməzsən. Onu qeyd edeyim ki, mənə evdə yardımcım, həyatda da ən böyük dayağım anamdır. Yəni mən bugünkü gündə hər şeyi yalnız anama minnətdar olaraq çatdıra bilirəm. Yoxsa mənim iş qrafikim çox çətindir. Yenə də sağ olsun analarımız və bizə tanışan bütün anaların bilirsiniz. Çox xahiş edirəm. Reklamlarımız var, mənim təşəkkürlərim var. Onu deyim, ondan sonra inşallah. Reklamlar varsa biz susmalıyıq. Ərşad, sənin fikirlərini alacağım. Hörmətli tamaşaçılar, gördüyünüz kimi masamızın üzərində oksitarım gavalı var və artıq bir neçə gündür siz bilirsiniz ki, bu gavalın nə qədər xeyri var sizin orqanizminizdə və mən bir daha xatırlatmaq istəyirəm ki, oksitarım gavalı yeni unikal innovasyon təbii məhsul olub, ekspres təmizləyici kimi bir neçə yöndən insan orqanizminə təsir eləyir. Həzm prosesini stimullaşdırır, bağırsaqların fəaliyyətini normallaşdırır, təhlükəsiz, yumşaq işlədici təsiri göstərməklə yanaşır, şılaq və toksinləri orqanizmdən xaric eləyir. Çəkinin azalmasına səbəb olur, immuniteti gücləndirir və orqanizmi zəruri vitamin və minerallarla təmin eləyir. Nəzərinizə çatdırım ki, bir gaval günorta yeməyindən və ya axşam yeməyindən sonra yeyilir və üzərindən bir stəkan su içilir. Ən çox halda gün ərzində 2 gavalı yiyə bilərsiniz. Və hörmətli tamaşaçılar, gördüyünüz kimi bizim burada çox gözəl soyuducumuz var və Atlant şirkətinə bunun üçün çox böyük təşəkkürümüzü bildiririk. 18 ildir ki, Azərbaycan bazarında fəaliyyət göstərir Atlant şirkəti. Əsas fəaliyyət istiqamətləri məişətdə işlənən elektrik cihazlarının topdan və pərakəndə satışıdır. Verilişimizin təşkilatı dəstəyi olan Atlant şirkəti bizə bu soyuducunu təqdim etməklə onu tamaşaçılara çatdırmaq istəyir ki, eyni parametrdə, eyni ölçüdə olan bütün soyuduculardan ucuzdur. Bu soyuducu alın və çox gözəl saxlama xüsusiyyətinə malikdir. Alın və işlədin. Və qısaca reklam fasiləmiz var. Reklamlara keçid alaq. Dərhal sonra canlı efirimiz davam edəcək. Kış olar, kar olar, o gözler ışıkla parıldar, ay siren yandırar canımı, kalbimi aklımı kanımı, gözlerden her ayağım ben kaçım, ilahi kanat ver tez uçum, ışığa gizlenebilmirem, bu bakıştan gizlenebilmirem. Sen var ışık, var ışık, güzelim yaraşık, yaraşık. O yanın başına dolanıp, ışığa bulanıp, bulanıp.
Ya dur gözlərinə, sahib çıx gözlərinə, özü bax gözlərinə, gölbələlər çəkirəm. Gözümün nuru alır, dünya aləm qaranır, sahib çıx gözlərinə, gölbələlər çəkirəm. Sahib çıx gözlərinə, gölbələlər çəkirəm mən. Gözəl gözlərdən oxuyan növbəsi bir müğənnimiz. Nələr çəkirsən gözlərə baxanda, ay Rəşad? Mən gözlərə baxanda doğrudan çox şey görürəm. Çünki əski bir türk nəğməsi də var, deyir, gözlər qəlbin aynasıdır. Doğrudan da insanın, üzr istəyirəm, biraz elə danışıram ki, bəlkə anlaşılmamazlıq ola bilər. Ağzı yalan danışa bilər, dili yalan deyə bilər, amma gözlər heç vaxt, heç vaxt. Ona görə mən gözləri çox önəmli. Orada göz, onun gözü, o tamaşada deyir, etmədi. Göz oldu göz. Və istəyirəm ki, biz Azərbaycanlılar, üzr istəyirəm, sözü kəsirəm. Biz Azərbaycanlılar ümumiyyətlə gözlərimizlə də çox fərqlənirik, seçirik. Mən xarici ölkələrdə olanda da, əcrəbi ölkələrdə olanda da o saat deyirlər ki, bizə ki, siz Azərilər gözlərinizdən çox seçilirsiniz. Deyirəm, bəli, biz Azərbaycanlılar belə. Biz elə mətbəximizlə də çox seçilirik, çox sevilirik. Və Ülvi, eşidək görək, burada mən limonu belə maraqlı nəsə düzəltdi Ülvi. Ülvi, nə idi bu? Limon, bu adı bir şeydir. Hə, yəni sadəcə elə belə forma, hə, forma etibarilə. Çox gözəl qoxusu var, səhər olmağına baxmayaraq soğanın o qədər gözəl ətri gəlir ki və zeytun yağı ilə qarışdı, biraz da soğanın öz iyi öldü, ona görə çox gözəl. Biz bunu qonaqlarımıza təklif edə bilərik də dadına baxsınlar. Yoxsa səhər deyəcəksiniz, səhər soğan yemirik. Sizdən aslında. Yəni soğana qarşı problem yoxdur da, hə? Yox, mən yemirəm. Xayiş eləsəz mən. Ona biz xayiş eləmirik. Bizim burada çox gözəl bir texniki heyətimiz var. Verişdən sonra onlarla oturub özümüz yeri heç yemeyin. Və ikinci salatımız nə olacaq, Ölvə? İkinci salatımız vitamin salatı olacaq. Onun da içərisinə nələr gələcək? Kələmdir, kökdir. Zeytun yağının üstünə yəqin ana ye vitamini qarışdıracaq. Zeytun yağıdır sadəcə. Əla. Biraz ipsus, pəsox, duz. Pesok, duz, şəkər tozu, duz. Maraqlı olar.
Onu mən texnikə yetə verməyəcəm, ondan özüm dadacağım. Onu isə biz ümumiyyətlə sizə təklif eləməyəcəyik. İstəmədiniz bizim salamını salamını? Mən istədim, yox. Dediniz, verək istə, ya yox dedim. Bir xayiş eləsəz, yiyərəm. Siz xayiş eləsəz. Mən nə deyim, dediniz, verək. Adam boyunda belə söz. Qonağa deyirsiniz ki, yemək verək, ya yox. Aha. Hörmətli tamaşaçılar, bir daha sizin nəzərinizə çatdırıram ki, bizim efirimiz canlı yayımlanır. Ona görə də siz bizimlə 510-3806 sayılı telefon vasitəsilə əlaqə saxlaya bilərsiniz və təbii ki, bizim mövzumuza qoşula bilərsiniz. İşgüzar xanım mətbəxə vaxt ayıra bilirmi? Ümumiyyətlə ayırmalıdırmı, yoxsa işləyirəm deyə gəlib evdə təbii ki, rahat bir şəkildə əyləşməlidir. Sevdə xanım, qısaca siz toxundunuz. Yəni biz dedik ki, ola bizim bəhanə də ola bilərdi. Amma olur, bilirmi ki, məsəl üçün də ailəlisiniz, yoldaşınız deyir ki, ananın hazırladığı yemək yox, mən sənin əlindən çıxan yeməyi istəyirəm. Bax, orada artıq yorğunam, yəni belə deyək də, başqa variantların heç biri keçərli olmur. Yəni, burada yalnız fədakarlıq lazımdır. Qadın o qədər fədakar olmalıdır ki, yoldaşını, ailəsini o qədər sevməlidir ki, yəni öz yuxusundan, öz vaxtından ayırıb mütləq o yeməyi öz ailəsi üçün hazırlamalıdır. Mən bayaq istirdim bu barədə danışım, o reklam girdi araya. Mən sizinlə razı deyiləm bu barədə. Mənə gəlir ki, yoldaş insanı başa düşməlidir. Ağzında elə yoldaş deyirsən sən. Yəni, estağfurullah, sizə aid deyil, ümumiyyətlə, yəni bu məsələ belədir ki, şəxsən, mən bayaq qeyd elədim o 40 il ki, anam, yəni biz evdə, ola bilsin nəsə, hər şey ideal deyil axı, ola bilsin nəsə olmaya bilər, nəsə çatmaya bilər. Mənə gəlir ki, ailədə hər şey o qarşılıqlı anlaşma olmalıdır. Davam eləyərik, Rəşad. Bizim Səkinə xanım var telefon xəttində. Səkinə xanım, sabahınız xeyir olsun. Səkinə xanım deyilək, bağışlayın, Ülviyədir. Buyurun, Ülviyə xanım. Adınızı necə demişdiniz, biz elə təqdim elədik. Olun, Ülviyə xanım. Ülviyə xanım, necəsiniz? Çox sağ olun, yaxşıyıq. Qonaqlarınızı salamlayıram. Sabahınız xeyir olsun, biz də sizi salamlayırıq. Buyurun, mövzumuza keçin. Ümumiyyətlə, örgənə görə siz ev xanımısınız, yoxsa işləyən xanımsınız? Yox, xanım, mən işləmişəm, 3 il işləmişəm. Sonra uşaqlarıma görə, uşaqlarım məktəbə gedir, ona görə mən işdən çıxası oldum. Amma mən işləyəndə çox sağ olsun, qaynənəm mənə həddindən artıq kömək edirdi. O, elə bir ev işlərinə, uşaqlarımın saxlamağına, hamısına kömək edirdi mənə. Gəlirdim. Yeməyim yerində, evim eşiyim, hamısı səliqəli. Yəni, mən qaynənəmlə çox razıyam ki, mənə o qədər kömək elədi 3 il ərzində. Sağ olsun qaynananız. Biz də təbii ki, bütün yaxşı qaynanaları Allah uzun ömür versin, can sağlığı versin diləyirik. Amin, amin inşallah. O bir balaca gəlin əmələ sözü çəp gələnlərə də deyirik ki, yəni gəlin qaynanağı qulluqçı, qonşu paltar yuyan, pis keçmirdir qavacı bizim günlər. Yox, oradan da böyüyün evdə olmağı, bax, o xanım qaynanasın dedi ya. Təşəkkür edir, xanım, çox sağ olun. Böyüyün evdə olması çox gözəl şeydir. İstər qaynana olsun, istər ana olsun, evdə böyük olursa, o səhmana salırsa müəyyəndə, o xanım özü də deyir, mən işləmişəm. Yəni, xanım ümumiyyətlə danışa-danışa, elə bildim ki, mənim dilimdən kimsə danışırdı, oradan da yəni aparıcının burada mən demək və ailəsindən bir qədər çıxış eləmək düzgün olmaz, amma mən də çox sağ ol deyirəm qaynanıma, çünki bu günlərim efirdəyəmsə, buradayəmsə, doğrudan da, yəni onun çox böyük zəhməti var. Ümumiyyətlə, yəni evdə böyüyün olmağı çox yaxşı idi və uşaqlara dəstək olursa, əlindən tutursa, bunun özü təbii ki, xüsusidir. İcazə versəyiniz, mən efir vasitəsilə öz anama minnətdarlığımı bildirərdim. Ona can sağlığı, uzun ömür arzulayıram. Sevdə xan, niyə siz qaynana demirsiniz? Nə məsələdir? Həyat belə gətirib ki, mən anamla daha çox qalası oldum. Uşaqlarımın saxlamağı, yəni mənim kariyeramın inkişaf etməsi üçün anam mənə dəstək olub. Həm mənəvi, həm fiziki. Yəni mən bugün nəyə nail olmuşamsa, məhz anamın mənə dəstəklə nail olmuşam. Bütün analara can sağlığı arz edirəm, anamın simasında. Yəni, qaynana da bir anadır təbii ki. Əlbəttə, o da bir anadır. Mən düz qaynanama salam göndərim, olar. Niyə də olmasın ki, buyur. Buradan çıxıb geyici yonları. Ona görə, yəni yaxşı yemək filan hazırlaşan, ona görə, yoxsa niyə? Yox, ona görə yox. Böyüklər doğrudan da, böyük yaxı, başqa şeydir. Bütün böyüklərimizi buradan salam verəm. Gözlərimdən görürəm, ha, yalan deyirsən. Yox, yox, yalan demirəm. Mənim gözlərim yalan deyə bilər. Sizin de dilim deyə bilər, ama gözlərim yox. Təşəkkürlərimizi və reklamlara keçid almaq istəyirəm. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, ayağın əlin ruzuludur da, neyini et. Bəli, bəli, buyur əzim. Bir daha nəzərinizə çatdırım ki, oksitarım gavalı insan üçün çox böyük təsirə malikdir. Həzm prosesini stimullaşdırır, bağırsaqların fəaliyyətini normallaşdırır. Təhlükəsiz, yumşaq, işlədici təsir göstərir.
işləməklə yanaşı şlak və toksinləri orqanizmdən xaric eləyir, çəkinin azalmasına səbəb olur. İmmuniteti gücləndirir, orqanizmi zəruri vitamin və minerallarla təmin eləyir. Nəzərinizə çatdırım ki, oksitarım gavaldan gün ərzində bir gavalı yeməklə günorta yeməyindən və ya axşam yeməyindən sonra üzərində bir stəkan su içirsiniz və maksimum belə deyək gavalı sayı 2 gavaldan artıq olmamaq şərti ilə. Əziz tamaşaçılar, görürsünüz ki, bizim mətbəximizin bir küncünü Atlant şirkətinin soyuducusu bəziyir. Nəzərinizə çatdıraq ki, verilişimizin təşkilatı dəstəyi olan Atlant eyni parametrdə, eyni ölçüdə olan soyuducuları ucuz və sərfəli təqdim eləyir. Və siz də təbii ki, Atlant şirkətinin soyuducularından yararlana bilərsiniz ki, ərzaqlarınız sözün həqiqi mənasında tər qalsın, təzə qalsın. Və biz keçid aldıq reklamlara qısa bir fasilədən sonra bərabərliyimiz davam eləyəcək. Bizim istedadımız həmişə yanınızda olmalıdır. Qalanı isə sizdən asılıdır. Atlant. İstedadlı texnika. 3 il tam zəmanətlə. Hörmətli tamaşaçılar, canlı efrimiz davam eləyir və biz sizin xidmətinizdəyik. Təbii ki, 510-38-06 telefonu vasitəsilə, nömrəsi vasitəsilə siz bizimlə əlaqə saxlaya bilərsiniz və işləyən xanım və mətbəx mövzusunu çözməkdə bizə yardımcı ola bilərsiniz. Və Ülvi, necədir vəziyyət? Nə edirik? Biz indi vitamin salatı üzrədirik. Tərkibində kələmdir, kökdür. Bildiyimizə iksus, duz, pəsoq olacaq. Axıda biraz üstünə petuşka səpəcəyik. Çox gözəl salatdır. Bunlar usta çiğ haldadır. Bəli, bəli. Bunu iksus fırazı, onun kələmi öldürəcək. Bəli, götürəcək. Sevda xanım, sizlə davam eləyək istəyirəm. Bax, biz deyirik də iş xanımı, mətbəx filan, amma iş xanımının özünə baxmağı mütləqdir. Sizcə mətbəxdə olan bu iş xanımı işdən ki gəlir, tez qaçır mətbəxə, başlayır yemək eləməyə, çay hazırlamağa ki, evdə gələnlər təbii ki xidmətində dura bilsin. O özünə sonradan necə vaxt ayırıb qulluq eləməlidir? Özünə qulluq eləmək qadın üçün çox vacibdir. Onun nə qədər məşğul olmasından, işinin çox olmasından asılı olmayaraq, əlbəttə xüsusilə işləyirsə, həmişə formada, həmişə səliqəli görünməyə çalışmalıdır. Bunun üçün, bayaq qeyd elədiyimiz kimi, yenə də əgər iş rejimi çox yüklənmişdirsə, çox gərgindirsə, bu halda kimsə bir yardımcı olursa, bu daha ona rahat ola bilər. Amma mütləq, məsələn, səhər saatlarında deyək ki, üzünü yudubdan sonra ən azından bir kremini çəkməlidir, saçın səliqəyə salmalıdır, axşam saatlarında ən azı yatmamışdan əvvəl bir yarım saat özünə vaxt ayırmalıdır. Bu, bir də insanların özünə olan hörmətinin, özünə olan qayğısından da irəli gəlir. İnsan var, özünü ən, deyək, sonda düşünür, fikirləşir, yox, hər işimi görürüm, əsas budur, əsas budur, mən olmasa da olar. Ancaq mənə gəlir, bu düz yanaşma deyil, hər bir insan biraz özünə də diqqət yetirməlidir, özünü də sevməlidir və özü üçün o vaxtı mütləq ayırmalıdır, uğurlamalıdır, deyək, o gün ərzindən, haradasa bir 10 dəqiqə, 15 dəqiqə ən azı vaxt ayırmalıdır. Mütləq güzünün makyajını təmizləməlidir. Bəzi qadınlar deyir ki, əşi, gəldim, vaxtım olmur, makyajla yatıram filan. Amma makyaj üzə çox ziyandır. O qocaldır dərini deyək ki. Ona görə heç olmasa üzü yumaq lazımdır. Üzü makyajdan azad eləmək lazımdır. Əgər özünü sevirsənsə... Bu üçün yəni maksimum 2 dəqiqə insanın vaxt tələb olur. Bəli, o böyük bir vaxt. Sadəcə vərdiş. Vərdiş halına keçməlidir. Ümumiyyətlə, hər bir şey bir də insanın həyatında vərdiş halını alanda o daha asan olur. Məsələn, dəqiq vaxtını Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Xanım, özünüzü təqdim edin. Şabrandan zəng edirəm. Kəzban xanımdır. Laf gözəl, Kəzban xanım. Necədir oralarda havalar? Burada yaman sərindir. Elə burada da yaman sərindir, qızım. Mən nefəyə qoşam, burada sağ olsun. Təşəkkürlərimi bildirirəm. Zəhmət olmasa verilişimizə münasibət bildirin və bir balaca televizorun səsini azaldın. Çox xahiş eləyirəm. Münasibət bildirin, görək iş xanımı mətbəxtə necə vaxt ayırır? Mən sizə baxdım. Bəli, bəli. Qadın, əl, anadır da, qadın həyat yoldaşıdır da, hər də səfələkər olmalıdır.
onun yuxusu az olar. O gecə işini görər. Səhərdən hər şey gələ gecə xörəyi də hazırlayır, təmizliyini də görür. Özünə baxmağı da bacarır. Qadınlarımız bir az güzəş olmalıdır, bizim. Bir ana kimi deyirəm mən bunu sizə. O gəlinlərimi geçirsin hamısı. Allah ömrünüzü uzun eləsin. Çox sağ olun, təşəkkür edirəm və Azərbaycanın bütün bölgələrindən bizi izləyən tamaşaçılarımıza təşəkkür bildirirəm ki, bizi tək qoymalar və biz sizin səhət verilişinə bağlanacaq. Lalə xanım deyilənə görə studiyada bizi gözləyir. Lalə xanım, biz böyük məmuniyyətlə səni salamlamaq istəyirik və ümid edirik ki, hər zaman olduğu kimi bugün də bolluca informasiyayla gəlmişsən bizim və tamaşaçıların görüşünə. Sağlam olmaq istəyirik hər birimiz. İstənilən xəstəliyə tutula bilər insan, amma bunun vaxtında aşkarlamaq, üzərinə düşmək və sağlam olmaq üçün bəzən insanlar milyonlarından keçirlər, amma inanın ki, o geç üzərinə düşülən xəstəlikdən xilas olmaq mümkün deyil. Ona görə də hər şey vaxtında və hər şey sizin səhət verilişində, hörmətli tamaşaçılar, məhz sizlər üçün açılır və təbii ki, diqqətli olsanız, hər şeyi özünüz üçün, belə deyək də, asanlaşdırmış olacaqsınız ki, ən azından özünüz profilaktik tədbirlər görəsiniz. Lalə, sənə sabahın xeyri olsun. Sabahın xeyri olsun. Bəli, doğrudan da sağlamlığımızın qayğısına vaxtında qalsaq, mənimizlərin bir çox xəstəliklərdən uzaq olarıq və təbii ki, sağlamlığımızın dəyərin qiymətini bilməliyik. Bütün tamaşaçıları salamlayıram. Sabahlarınız hər zaman xeyirli və uğurlu olsun. Səhidə səni və studiyanda olan qonaqları da salamlayıram. Sabahınız xeyir olsun. Hər zaman çox maraqlı reseptlərlə qarşımıza çıxırsınız artıq və inanıram ki, orada hazırlanan təamlardan bizə də nəsə düşəcək. Və məzlərim, beləlikli bu bir saat ərzində biz sizin qarşınızda olacağı hər zaman olduğu kimi və mövzularımız. Birinci yarım saatdə biz vərəm xəstəliklərdən danışacağıq və çox maraqlı peşəkar bir həkim studiyamızın qonağı olacaq. Və ikinci yarım saatimizin qonağı isə həkim androloq olacaq. Odur ki, gözünüzü qaçırmayın, ekranı dəyişməyin, bizə baxmağa davam edin, çünki bura çox maraqlıdır. Sizin verilişə heç baxmamaq mümkündür. Təşəkkür edirəm, Lalə. İnşallah verilişdən dərhal sonra biz də sevə-sevə izləyəcəyik və biz Lalə ilə danışa-danışa Rəşad özünü saxlaya bilmir. Deyir, vay, bu salatların nə çox belə deyək də müştərilər var, istəyən var. Biraz çox hələ, ayıstı, biraz çox hələ. Bizə çatmayacaq. Bayaqdan deyirdi ki, belə xayş eləsəz yiyərəm də, dadına baxaram da. Yox, doğrudan da həmin salatı maraqlı gəlir. Adı üstündə. Bayaq xanım deyir, xanımların özünə baxmağı. Kremlər, müəyyən kosmetik əşyalar, salonlar, bunlar öz yerində. Amma insanın o orqanizmi sağlam olmalıdır ki, ona bürüzə verməlidir, dəriyə, saçlar, bir çox amillərə. Mənə gəlir ki, mütləq, mən qadın kişi ayrımı yapmaq istəmirəm. Sadəcə olaraq onu demək istəyirəm ki, insanın hal-hazırda, bax bu müasir dövrdəki qidalanmağı çox vacibdir. Çünki bilirsiniz, yeməklərimizdə də bir çox qatqılar var, bir çox əlavə ingredientlər var. Ona görə mütləq yeməyimizə fikir verməliyik. Mən şəxsən buna çox önəm verirəm. Bir də ki, idman da. Əsas o da idman və fəal bir həyat tərzi. Ülvi, nə inirik? Nə hazırlayırıq? Diyetik bir yemək var. Diyetik bir yemək var. Bunun hazırlama qaydasını deyəcəm. Demək, adi bir toyuq filəsidir. Bu paravoy qazan var, paravoy. Hələ bir ki, buxarda bişir. Spanaqdır. Spanaqdır, bildiyimiz kimi spanaq. Filəni əvvəldə döyürük, qəşək açırıq, spanaqı arasına yığırıq. Bir az çox yığırıq ki, onu yığanda da. Bu pişəndə spanaq ölür, onun üçün boş qalmasın. Bir az imkan qədər çox yığalım və pişir ax pendir. Adi yediyimiz, səhəsə yediyimiz ax pendir üstündən, spanaqın üstündən. Torkadan keçiririk və onu püçürük. Püçürük, onu paravoy qazana qoyuruq. Normal bir xotda haradasa bir 20-25 dəqiqə. Mən bunu doğrayıb, indi servis edəcəm. Zəhmət olmasa. Çünki bizdə bilirsiniz ki, burada mətbəxtdə qaz filan yoxdur. Yəni, ümumiyyətlə, biz təbii ki, belə seçmişik ki, biz yağlı yeməklərdən uzaq olaq. Ona görə hazırlayıb gətirib ülvünün özü. Yəni, bu şəkildə olacaq. Bəli, mən bunu doğrayıb servis edəcəm. Və qarabaşaq da böyründən qoyacaq. Bəli, qarabaşaq bir dənə qatıq olacaq böyründə. Aha, lap yaxşı. Və biz söhbətimizi davam elətdirək. Rəşad, deyirsən ki, gəlib evdə hazır yemək tapmayanda, təbii ki, heç səs sonunu uzatmasa. Amma bu bir növ bizim Azərbaycan kişilərinə xas olmayan bir xüsusiyyətdir. Yəni, Azərbaycan bilirsiniz də, kişilərin ürəyinə yol mədəsindən keçir də.
gəlib yemək tapmayasan evdə, səs-küy eləməyəsən, necə yo, olur bu? Yox, estağfurullah, valla, mən elə şeydən uzaqam, gəlin səmimi danışaq. Sadəcə yemək gözəl olanda, datlı olanda, burada oradan da o kişi o mədəsindən keçir, o daha gözəldir, o his daha özün bir üzə verir, amma yemək olmayanda təbii ki, sən də qarşındakini başa düşməlisən, əgər xanım işdən yorğun gəlibsə, yaxud üzürlü səbəb olubsa, valla bu saat çox marketlərdə hazır yemək, düzdür, ev yeməyini əvəz eləmir, amma hər halda, hər halda da. Amma o da ziyandı da, yox Sevdə xanım, yəni siz hər halda fasını çox kimi daha yaxşı bilərsiniz, o bizim qonşuluğumuzda çox gözəl bir... Əgər evdə hazırlanma, bəli, əl hazırlanmış, əl hazırlanma bir yarım fabrikat əzaqlardırsa, olar. Amma bu bir dəqiqə, bu əsrin bəlkə bəlasıdır marketlərdə həddən çox qatqılı hazır əzaqlar satılır. Fast food yeməklərdə, bəli, bu çox ziyandır, çox olduqca insan sağlamlığına ziyandır. O da ara sıra, yəni ki, görürsən ki, hansı zamanda çatdırılmadı, ya necə, yoxsa ki, yemək görə dava salmaqla bilmək. Qarına görə adam davə edir, biraz çıxırır mənası. Əlbəttə ki, qadın yorğun gələ bilər, çatdırmaya bilər. Valla insan geri bir mənası. Olur, bu hər gün mümkün deyil. 100-2%-ni fikirdə sənə söylədiyin. Qadına əgər yeməyə görə davə edirsən, son da zəhmət ki, xanımı getməsin işə, otursun evdə. Kişilərinin çoxu deyir ki, mən sənə göndərmirəm ki, kişi özün gedirsən də, onda mən gələndə hazır yeməyəmi verir. Mən adamları başa düşmürəm valla. Sevdə xanım. Biz istəyirəm ki, bir qısaca olaraq, daha doğrusu siz deyəsiniz, bir iki dəqiqəlik tutaq ki, dəriyə qulluq üçün. Çünki mətbəx verilişinə adətən xanımlar daha çox baxırlar. Bir yararlı olaraq da, bax, ev şəraitində nə eləyə bilərlər, o yorğun gəllər, səhər duranda o yuxsuzluq filan sezilməsin deyə. Nə eləyə bilərlər ev şəraitində? Yüngül ki, üzləri təravətli görsənsən, gözəl görsənsən. Axşam birinci növbədə mütləq üzə makyaj təmizlənməlidir. Yəni, makyajla yatmaq qəti olmaz. Bu, dəri poralarını, dəri məsamələrini bağlayır, dərinin nəfəs almasını körlüyor, piy vəzlərini tutur. Və nəticədə dəridə o mübadilə prosesləri tamamilə pozulmuş olur. Xanım ilk növbədə makyajını təmizləməlidir. Bundan sonra əgər imkanı varsa, bir 15-20 dəqiqəlik üzü üçün yüngül bir maska hazırlamalıdır. Bu maskanın tərkibi müxtəlif ola bilər. Əlin altında olan hər hansı bir ərzaqlar, yumurta ağından, yumurta sarısından tutmuş bir çay qaşığı zeytun, əlbəttə ki, yumurta ağı sarısı dəri tipinə uyğun seçilməlidir. Yağlı var, quru dərilər var. Onlara uyğun seçilməlidir. Hər hansı bir qata bilər ora qarğıdalı unu və yaxud da ki, gerkules unu əlavə eləyə bilər. Onlar, bəli, çox, onlar yaxşıdır düyunuda. Tərkibinə həmin mövsümün meyvələri, hansı meyvəsi, gilə meyvəsi varsa, bir-iki meyvənin bir-birinə uyğun tutan, əlbəttə ki, yalnız ya şirin meyvələr və yaxud da ya turş meyvələr olmalıdır. İkisindən birinin şirəsini sıxıb qatsa, bu ən yüngül vitaminli maskadır. Bu maskanı çəkməlidir və heç olmasa bir 15 dəqiqə uzanmalıdır, relaks olmalıdır. Xüsusilə diz nahiyyəsinin altına bir yüngül paduşka qoyulmalıdır ki, qan dövranı üzrə daha yaxşı olsun. Bundan sonra maskasını yuyub, qidalandırıcı gecə kremini çəkməlidir və ondan sonra başqa işlərlə məşğul ola bilər və yaxud da yata bilər. Yəni, görürsünüz, böyük bir zaman deyil əslində. Maksimum 20 dəqiqə, 25 dəqiqə. Sadəcə insanın istəyə olmalı, bütün işlərin öhdəsindən gəlmək üçün. Mən sizin hər birinizə təşəkkür eləm. İnanın ki, bu bir saat necə keçdirsə, mən hiss eləmədim. Təşəkkür eləm. Sonda Rəşad İlyasovun çox gözəl bir ifası olacaq. Amma mən istəyirəm ki, bu arada tamaşaçılarla sağollaşın. Və Ülvi, sonda qısaca olaraq, bunu da biz göstərək tamaşaçılara zəhmət olmasa. Aha, qatıq da qoyulacaq və beləcə hazırdır dietik yeməklərimiz. Gülə-gülə istifadə edin və əsas sağlam qidalanın. Hörmətli tamaşaçılar, bax beləcə gəlib çatdıq verilişimizin sonuna. Mən sonda təbii ki, geyinmə görə Binə Ticarət Mərkəzində yerləşən Kasava Qadın Geyimləri mağazasına öz təşəkkürümü bildirirəm və təşəkkürüm bununla təbii ki, yekunlaşmır. Mən təşəkkür eləmək istəyirəm bizə gözəl soyuducu təqdim etdiyinə görə. Atlant şirkətinə 18 ildə Azərbaycan bazarında fəaliyyət göstərir və ən əsas özəlliyi nədir bu Atlant şirkətinin təqdim elədiyi soyuducuların? Deməli, bu soyuducu eyni parametrdə, eyni ölçüdə olanlarla nisbətən ucuz qiymətdə satılır. Əsas olan nədir? Əsas olan odur ki, cibinə uyğun belə deyək də məişə tavadanlıqları alasan və Oksitarım gəvalıya öz təşəkkürlərimi bildirirəm, hörmətli tamaşaçılar. Siz gün ərzində bir gəvalını gün orta və axşam yeməyindən sonra yiyə bilərsiniz. Üstündən də bir stəkan su içirsiniz. Maksimum doza təbii ki, iki gəvalıdır. Bütün orqanizminizi təmizləyəcək və sizi çox rahat bir şəkildə, belə deyək, sağlam olmağınıza şərait yaradacaq. Və sonda gözəl bir mahnı eşidirik. Sağlıq olsun, sabah görüşərik inşallah.
arısı kim idi senden önce? Ah pervanelere döndüm seni görünce. Yana yana kül olsam her an, yine de senden ayrılmaram. Ömrüme bağladım ömrümü, ben sensiz olamam. Yana yana kül olsam her an, yine de senden ayrılmaram. Bin il yaşasam yine senden doymaram. Sana könlümü verdim ey nazlı güzel. Benim olmazsan bu ömrüm heder gider. Mene ellerini ver, hayat seni sevince güzel. Ömrüne bağladım ömrümü ben, gel kaçma güzel. Mene ellerini ver, hayat seni sevince güzel. Sana könlümü verdim nazlı dilber. Benim olmazsan bu ömrüm heder gider. Mene ellerini ver, hayat seni sevince güzel. Ömrüme bağladım ömrümü ben, gel kaçma güzel. Mene ellerini ver, hayat seni sevince güzel. Sana könlümü verdim nazlı dilber. Sevinecek güzel, ömrüme bağladım ömrümü ben, gel kaçma güzel. Mene ellerini ver, hayat seni sevinecek güzel. Sana könlümü verdim nazlı.